Baş sponsor Berg Glukoza. Sponsor Staçka. İçliğe bak. Uf. Az halo yağır ey göğden. Asfalt her yer indi ha? Ay. Başı bir damcı baraja çıkarırsan şöyle. Öyle bir gün şilliyle vur ki gir içeri. Ay var. Az değilim ki. Yaxşı ki ben öyle o kabakta o iki tane kızıl dişim vardı ya. Onu yaxşı çıkarttırdım. Az gün vırırdı kızırdı. Ağzımı yuvan kimi dudaklarım yapışırdı şapıltıyla ona. Yaxşı çıxartdırırlar, gülməz, gülməz. Nə olub yenə o dəli Mail əmin var, onun kimi deyinirsən, nə olub yenə? Dəli Mail mənim qohumu? Hə, hə, ona əmi deyirəm. Az əmi, əmi, elə deyirsən ki əmi. Mənim əmimdir bəlkə. Az bizim nəsildə bir dənə dəli var, o da mən özüməm. Sən də nəsil üçün ki, ağıllı şeydin, qoşuldun, qaçdın mənə. Ağıllı olub mənim üçün. Qaçdı şeydi o günə. Az verdin oğlu adam girer içine. Oy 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 isteyem o isteyem. Koymuşsan da yoksa bunu çıkardardım. Öyleyim istedi. Ya gidin onun üstünde ne? Bir sen ağayırım. Gelirim o böyürdeki market var ha. Gelirim orada yalandan o tarafı tarafı gezinirim. Güya nesi alacağım da ha. Nesi aktarım çoklu şey alacağım. Sonra da çıkıram gelirim eve. Ay seni vurgun vursun. Ya. Ay senin yanından kan yasan. Tuşana girip bizi ne yapabilirsen deli kimi o başa bu başa. Hiç olmasa ne sal da ha? Alırım da na. Ne alırsan da na? Fiska alırım da na. Af gelim eve. Gül olan gülüme. Deyiz fiska alırım. Az tam dolu deyiz fiska ile. Nağaram. Ne de nağarım? Gözüm ona çatır da na. Belki böyle pul verip sanma. Az öyle olmuş fiskaların pulunu yıkardı üstüne. Kepin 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 kepin. Bir tane kanser alırdı da ha? Da, balanaz tapa bilmirəm, yoxa çıxıb yenə. Kimi? Balanaz. Nə olub? Yoxa çıxıb da. Az bəlkə gün vurub, buxarlanıb uçub aviyyə. Şübhəsiz, sən Allah. Yoxa, yenə buxarlanıb. Az yaxşı-yaxşı baxdın o tərəf bu tərəfə. Baxdım da yoxdur. Yazıq balam, yazıq balam. Uçub deyə buxarlanıb uçub. Onu yazıq ilan vursun elə. O gün atam pul verdi ki, gedin özünüzə kondisioner alın. Bəs nə oldu kondisioner, nə oldu? Dayan da, na, sevinirəm. Axırı səfə bir sənə vaxt sevindirmişdi bizi Melisa. Gəlib demişdi bizə. Ay ata, ay ana, sizi nənə baba eləyəcəm. Bax onu da sevindirmişdi axırı səfə. Gedirəm, gedirəm qapının üstünə yazam ki, evdə kondisioner işləyir, evdən çıxanda qapını bağlayın. Gedirəm. Bir dəqiqə gözlə də, nə olur. Kondisioner var. Nənə mayı gəlin. Sənəm qurban olun. Görürsən ki, nə otura bildik, nə dura bildik, isti yandırır bizi. O pulu ver, yine kondisioner alalım. Nə pul? Pul zad yoxdur, oğlun götürüb çıxıb gedib. Lotereya yazdırıb. 33-cü adam da üstə. Atama zəng vurmuşam gəlirdi, yan o balanazın atasını yandıracaq indi. Ha! Azan nə sözü deyirsən? Melisa, o dədən gəlib o kondisionerin pulunu verməsə, səni bax nərədə əlimdən alamayacaq, saçından tutacam, bax belədən belə, belədən belə sürəyəcəm bütün həyəti. Az bir dəqiqə deyən düz deyirdən. Nə düz deyir? Düz deyirdən. Atası pul verib, balanaz aparıb giz-giz yerini xərcləyib. Elə bunun atası istidən yanacaqsa evin içində, elə atasının özü yandırdı da oğlum da. Adamı yanacaq yandırırlar. Başqa cür necə yandırırlar? Ay nəri, qurban olumsa, uşaq birdən qara-qura işlərlə məşğul olar. Ya qurban olumsa, birdən mafiyaya zada qoşular xəbərimiz olmaz. Ay nəri, özü də davakarın biridir. Mən səni piriti pirujdat eləmişdim.
onu koyma küçük uşaqlarıyla oynasın. Senin canınsın. O pis uşaqlara koşulsa. Onun anadan emdiği südü. Anadan süt emir. Əgərində buradadır. Anadan süt emir bak o. Qonşunun camışından süt emir ya. Onu pitte pitte onun burnundan getirecek. Neyse ne diyeyim. De hamı bilsin hardan süt emir. De hamı bilsin. Ay Şamam axı ne dava karı. O gün məhlədə uşaqlarla ne bileyim dava oynayanda uşaqlar ağızlarla tapanca səsi çıxardı. Bunu vurublar bunda ürəyi zadı gedib. Bəs deyə ayıbdır. O məni oğul qatili eləyəcək. Mən sənə deyirəm onu məqsəd odur. Məqsəd odur ki mən onu yandıram. Ay değil de bir defa kantinerin altına uzanıp istirahat edeceğim, o da böylecek. Ben bilmiyorum, gidin balanızı tapın getirin, yeri durun. Hardan tapın? Git hamamda vanlıya bak, belki o vanlada boğulmuş eşeğe kimi kalıp orada. Yeri bak da he. Arvada geçsin baksın da, ben de baksın. Sen içine bakın. Ona gider bu. Şuraya gitti. Ne oldu? Nişin gelip dedin yandırmır beni? Ha, Hasan gelince kim geldi ki? Hoş gelmişsin. Salam. Hoş gelmiş, salam yeneceğim. Salam. Hadi Nerbi, şirinliği saxtın gözünü. Ha Nerbala, ben bu həyətimdeki o buldokun boğazından kesip sana pul verdim ki, gedib evə kondisioner alasınız da, istən pişməyəsiniz. Bəli. Siz benim pulumun dalına keçirsiniz, aləlikcə. Ha Nerbala kardeş. Bəli. Siz lotereya verəsiniz, hə? Siz su pul verməyin dərdində, hər həftə 40 kilometr gedib, aləlikcə Nohur Göldə çimib gəlirsiniz. Oy, sağ ol. Vay. Cembacem babacım. Nazirin xanım. Yine Nazirin xanım, sen lütfen. Benim oğlum yaxşı uşağıydı, terbiyeli uşağıydı. Sizle kohum olandan sonra pozuldu değil mi bu? Siz ona yaxşı terbiye verebilmediniz. Doğru da. Kaynata terbiyesi vermeliydim ona. Vermeliydim ben. Ay dede, ben gedim lotariyaya yazıldım ki çoxlu pul götürüp her otağımıza bir kansanir koyaq da ne? Doğrudan. Ay, sizin her otağınızda o kansanir takmağa razetka yoktu. O ne tar olur ha? Gedir bəlim, oğlumdan işiniz olmasın. Benim bu laydı var uşağım uzaq görənliyi eləyib, bildin? Hə, ay Şamama bacı, o kadar uzaq görəndir ki, özünü yıxıb biz tərəfə. İndi biz onu saxlayırıq. Bilirsən nə var? Bundan sonra vaxtı boşansınlar. Hə. Biz də geçək anlaçıq çölə çıxa bilək. Hə, bizim biz tərəf. Anlaçıq. Bəli. Əynindəki paltarlara kim mən vermişəm sənə? Dolara aburatını dala qaytarıram. Görüm o paltarsız sən çölə necə çıxarsan ha? Çəkin ol. Qədir. Baxmaram qaynatamsa qışqırma dədəmin üstünə. Ataram özümü maşınımın altına. Zaman dökərəm bura. Dənə. Sən özün mən maşınımın altına atsan, sınqıl kimi təkərin altına yapışarsan ha? Qaldı ki cəmaatı bura tökmək. Hə, nə pul? A pulumu verin ha. Danıqma. Pulu kime verim sana? Danıqma. Atası ben deyim. Din lalın dilin anası bilər. Danıqma. Ay çöl ördəyi. Ay 35 manatlıq iri çay kırvetkası. Ay balaca tamad bankası. O pulu kime vermişsən? Kimdən oynamışsan lotaryanı? Ay dede, dostum hidromete, mete nedirse orada işleyir. Oranın işçileriyle oynamışam dene. Ay, benim günüm. Ay valla sen adın diyebilmediğin adamla niye lotarya oynuyorsan? Niye oynuyorsan da? Niye oynuyorsan ayrı bıx? Eserleşmeleri kaşların ortası töküləcək, koyun özüm qarşım uşağına. Qurban olum sağ, ay balanas. Ged o dostlara de ki, ta lotarya oynayası olmadın. Bu istidə iti qurdu üstüme hürdürmə, de yeri get. Yeni. Hə, Şamama bacı. İndi it qurt biz olduq. Bu... Yox, anazinin bazı. Özünü götürürsən. Sağ demirəm. Bu böyürdə market var. O marketin yiyəsinə deyirəm. İki dəfə artıq girən kimi marketə. Başdır deyim. Elə bir bu kondisionerini yedik. Vay. Siz nə xeyirsiz ailəsizsə. Bu nə də? Yadıma bir əhvalat düşdü. Qoy danışım. Başa düşəsi bir adam olasın. Deməli bir ferma müdürü olur. Bu... Çobanı götürür işe. Boşum çobanla danışırlar, razılaşırlar. Çobana der ki, ama bir şartım var. Sana maaşı ay bay yok, ilin axırında verəcəm. Bir dəfəlik bana. Ama bir dənə şartım var ki, yeməyə də çörəyinə soğan verəcəm. Boşum, bu çoban işləyir, 5-6 aydan sonra ölür. Ölür. Kim ölür? Çoban. Çobandan Deməli bir nəfər də gəlir işə düzəlməyə, həmin o şərtlə razılaşır. Bəli. İlin axırı gəlir müdürə deyir ki, mənim maaşımı ver, işlədim. Müdür deyir ki, deyən görüm. Sən nətər oldu, sağ qaldın bu bir ildə. Nətər oldu. Soban ona deyir ki, yadında sən mənə yeməyə çörəklə soğan verirdin. Həmin o çörəyi yirdim, soğanı isə ağacın altında bastırırdım. Ağac da qurudu. Soban bastırdı qumun altında. Hədənə soğanı ağacın altında ağac da qurudu, tutmadı. Soban bastırdılar ağacın altında. Yox, soban soğanı ağacın altında bastırırdı. Bildim. O da ağacda quruyub. Bildim. Tutdun temanı. Eğer. Mən burada neşe bir mentik gördüm ha. İt olub uluyarım.
Dedemin oğlu diyorum eğer neyse bir ciddi söhbət eləsin. Sabahsız adamsın. Ne danışsın? Gör bir 5-10 mat pulum var. Sen ne danışsa biz kulaq asacaq. Bəsi görək. Hayır gidə. Qoy birin ağırlısı mən danışım. Danış. Neyin sağ? Təzə söhbətdir. Bir gün dəvə ilə dovşan poştun qabağından keçəndə görürlər ki qaban quyruğun qatdığı taksi. Sağla bəs də. Qaban baxdı da. A usta əsəbiyəm bəsdir nə. A pulumun dalına keçmiş. Tez ol. Pul ana. Qədir ata, pul ala bilmədim ha. Dedilər bir dəfə başlamısansa day axıra qədər oynamalısan. Qədir ata, ayda 700 manat verərsən də. Ola. Ay verirəm, niyə vermirəm? Ola sağ. Çox sağ. Belədir də. Melisa bizdə qalacaq. Mənim də 20 hektar qarpız sahəm var. Orada işləyərsiz, əvəz-əvəz eləyərik. Qulaq as, bu işçidə ölərəm mən günün altında. Durdan, sən söyləsən. Ay bu xoşbəxtçiliyi mənə yaşadın da, yaşadın. Düşün qabağıma. Gəlin gedək, gəlin. Bildim, mən işləyə bilmərəm günün altında. Ə, işləyərsən. Bir-iki maat. Heç olmasa mənə kartofdan zaten verərsən. Ay, verərəm, gəl. Mən görmək lazım. Mən deyirəm, qabağım yaşadın. Devuçka harda qaldı yey, diyan da səndə də, diyan da, əh. Harda qalsın də? İnteresni çələvək deyə bu qızı, gecikməyi də toçni, rəhmətli papamızın xasiyyətidir bunda da. Papamız da o vaxt öz toyuna gecikdi, palatqaya saat 12-də girdi, palatqa söküləndə. Gəlsəydi tanış olardım, görərdim kimdir, svitotiklərimi də verərdim. Əh, bəlkə elə evləndik, indi sağ olsun sestra. Deyib tanış eləyəcəm səylə. Gəlsin çıxsın da. Deyirəm krasavçikəm də. Krasavçiklikdə də hələ mamamıza oxşamışam. Yaxşı papamıza oxşamamışam. Papamıza o şey oxşayır. Bu evdəki at qarışqası qardaşım. Papamızın toçunu o cavan vaxtı əskəridə Magadanda şəkili var idi nə gündə. Toçunu ona oxşayır. Qız məni görsə öləcək dərdimlə. Gözəlim dana nağarram ki. Gəlsəydi tanış olardı. Harda qaldı bu? Gözəl amdana nə qayıram ki, getdi ki bu, diyan, daldala. Diyan, ey bu getdi. Ay qardaş, bu getdi. Necə bivec qardaş deyə. Götürdü telefonumu atdı akvariumun içindən. Bütün telefonum soldu işləmədi, qaldım telefonsuz. Deyə yazıq canım, əlimdə qəzet tutmuşam ki, qız məni tanısın. Amma yox, qız məni bəyənəcək, çünki yaraşıqlı mənəm. Qardaşım mən yox şiir. Mama da həmişə mənə deyirdi ki, yaraşıqlı balam, yaraşıqlı oğlum. Özü də qız telefonda mənim şəkilimi görüb, görübdür ki, aa, bu nə yaraşıqlı oğlandı, simpatiksiz oğlandı. 100% məni bəyənəcək, hər gün. Bilirəm nə yaxşı məni gəzməyə çıxartdın. Bəşəm, biraz da gəzək də, biraz ayaqlarım açılsın. Ay, mama, sənə qurban olum, neyniyim, görürəm evdə oturmuşsan bütün günü, televizorun qabağında. Baxırsan o qaydasız döyüşə, ona deyirsən ki, ay bala, anan ölsün, buna deyirsən anan ölsün, bir-birimizi vurmuyor. Dedim ki, çıxasan çölə, sənə hava dəysin, həm də ki, qızı görəsən də, padruqamı. Deyirəm ki, ağzım, ay, can. Və o qız bilirsə ki, hası qardaşı bəyənib, Yox, ay, mama, nə fərqi var, birini bəyənib də. Sən bilmirsən, bəyəm, qardaşımın ikisi də subaydı. Nöşünə rahatsan. Bunu birini baş göz eləyək, bu qızla. Sonra obursi üçün başqa padruqam var. Yollar buzududur prosta, gələ bilmir. Sibirdə yaşayır mama. Gələcək, onunla evləndirərik obursi qardaşımı. Bəs qardaşların xəbəri var, gələsidirlər. Niyə xəbərləri yoxdur? Xəbər eləmişəm, tapşırmışam ki, qəşən paltarlarımızdan yeyin keçini gəlin, demişəm özdə ki, padruqam gələcək. Ay, qadanalı, sən qardaşların o tədə paltarı var. At hərəsində bir dənə şalvarı var, xeyrə də onu giyirlər, şərə də onu giyirlər. Deyirəm ki, nə yaxşı ki, mən o pensiyamdan bir qəpik-qəpik rahatıq yığıb hərəsində bir şalvar almışam. Ad yoxsa yasa toya bilər, şort ilə gedərdilər. Sağ ol, bir dənə səndə. Gələrlər indi. Azdıraş deyim. Gəldiniz. Aa, bunun sən çivitoçiklərinə bax. Gedimirsən çivitoçik almışsan, qız səni bəyənsin. Hə? Qız. Bacıya deyib ki, orada bir dənə qəşək simpatiçni oğlan var idi. Onu da mənə deyir. Bir dənə mənə var. Gəlincə də simpatiçni.
Mənəm yaraşıqlı simpatik. Özümə bax, o padbalda 10 kisəsində gedən sisoğlu yoxşuyursan. Mənə deyirsən sisoğlu? Sənə deyirəm. Bu yaraşığa deyirsən sisoğlu? Doğma kardaşova deyirsən sisoğlu? Bir dənə vidiva fasonu baba mama. Allah ölən naruğu rəhmət eləsin. Rəhmətlik Arsen Vengil o vaxtı Arsenalda treyner idi 2000-ci illərdə. Oranın zaşitniki vardı, Sol Kempul. Onu oxşayırsan sifətdən. Başımdan vurma. Ölməyə belə. Başımdan vursan özümü itirirəm. Şaftalının tumlarını yiyirəm, özünü atıram. Vurma başımı. Vurma da. Vurmuşam başını vurmaqda başını xarab eləmişsin. Mən mama, şərtim var. Mənim şərtim var. Mən o gözəl qadınla ailə qurandan sonra o bizim evdə yaşamasın. Ay, çıxsın, getsin mama. Bu nə aparaq qoyaq qocalar evinə? Aa, onun qocalar evinə yaşı düşmür axı. Nətər qoyursan qocalar evinə? Yaşı düşmür? Onda mama bilirsən bunu aparaq hara qoyaq? Qoy deyim. Valideyn tərbiyəsindən məhrum olunmuş uşaqlar evinə. Necə dedim? Məni dinləyin. Ora üçün yaşı ötüb bunun. Necə ötüb? Ötüb də. Ora üçün gecdi, bura üçün ötüb. Mama. Yadında da bacı o vaxtı evdə sabaka saxlayırdı balaca. Hə, hə, hə. Qulaqları belə. Hə, hə, yap. Quyruğu yumurur. Hə, də, hə. Onu deyirdin ki, bala, evdə saxlama zəhləm gedir. Mən razıyam. O gəlsin bizim evdə qalsın, bu qalmasın. Bu qalmasın. Söz sənin. Qalmasın. Sən qal. Bax, belə qapışsınız bir-birinizlə. Padruqam sizi gəlib belə görsə, heç birinizi bəyənəsi döyür. Adam biraz belə ağır, təmkinli olun da. Bacı. O qız deməmişdi ki, bu qardaşın yaraşıqlıdır mən üçün. Qaqaş, mən bilmirəm dəqiq. Gecə saat 4-də göndərmişəm qıza şəkli. Qaqaş canı. Qaqaş canı. Bilmirəm, yadımda deyir ki, dedi demədi. Yuxu tutdu məni, yatdım da. İndi gələndə biləcəyik də kimlə xoşu gəlir. Məndən gəl. Yuxu gəlsin görək də. Görək, mən bilirəm məni bəyənəcək. Qaşlara bax, qaşlara bax. Aha, özünüzü düzəldin. Aha, qız gəlir. Qız gəlir. Gəlir, padırqam gəlir. Aa, nə qara qızdır. Qara kişimişdi ki. Qara qızdır. Sağ ol, necəsən? Sağ ol, sən necəsən? Sağ ol, yaxşı. Hə, qardaşlarım, özünüzü təqdim eləyin. Bax, padruqamdır, Larisa. İzdirəkdir. Hoss. Özür istəyirəm. Etaya, Teymuraz. Sırqıtdan gəlmişəm. Etatoji, pajalısta, spasiba. Özüm də gözəl qızların xəyallarında olan kişi tipiyəm. Da. Bəzi-bəzi qızlar gecə qoğal yeyirlər ki, yuxularına gəlim, onlara əlimdə vada verim. Lap yaxşı. Mənim də adım Larisa, şad olun. Çox-çox, spasiba. Otur da. Bəs bu oğlan kimdir? Mən Qaşqay. Qo mən deyim. Bunun əsl adı Əmədə... Özüm deyirəm. Mənim adım Qaşqaydır. 5 dəfə dünya çempionatı, 4 dəfə Avropa çempionatı, 3 dəfə Azərbaycan çempionatında televizorda özüm baxmışam, mən bütün futbolistləri tanıyıram. Lap yaxşı, şad oldum. Əyləşin, narahat olmayın. Ay qız, bəs mənə şəkildə oğlan göstərmişdin, o hanı hələ gəlməyib. Burdadır da, necə yana? Bəs bu oğlanları göstərmişdim də, deyən bir dəqiqə, telefonum burada. Gəl, bax. Bu şəkli göstərmişdim sənə. Ay, sağ ol, bu oğlan Qaşqaydı. Gəl bura. Bu oğlan Teymuradı. Hə, budur. Bax, bu mamadır, bu mənəm, bu da ki... Ay, sağ ol, bunu deyirəm də, bu güllü şortikdə olan oğlan. Bunu deyirsən? Hə də. Mama, ərimi deyir. Az mənim ərimi deyirsən. Səni duraram, bu parkın ortasında kim ölərəm? Sən elə məni yaxşı tanımırsan, ha? Kim ölürsən, ha? Sən qələt eləyərsən. Zəngələ ərvə gəlsin bura, ona bir də göz qaş eləyim, tutum onu, sən də qalsan yana-yana. Yoxsa nedir, az bu ağac dələmləri? Ağac dələm? Bu nə deyir, az? Bura gəl, görüm, az! Bacım, gəl, biz gəl, biz gəl! Ay, Qədir mənə, indi uşaqdır da, görüb ürəyi istəyir, xoşu gəlir, çox xahiş eləm, onu ver deyə bizə. Nəri bala, üzü vurma. Mən bir dəfə onu hər dedim, ilk kimi peşmanam. Dayı, mən onu hər deyən döyürəm, verməyəcəm. İndi bildim də, ağlayır, axı, özüm vurur yerə, çırpır divara, xahiş eləyirəm, ver. Yox da dedim, yox, verməyəcəm, yox. Ha, nə olar ki verəndə? Ay, yayın günüdür də, buz kimi Berk Glukozanın nə ziyanı var ki, bir kaset ver, qoysun evə, istədiyi vaxt götürüb içsin də, xan gəlir. Ay qardaş, ziyanı yoxdur, prosta mən verməyəcəm ona söz. Peşman olmuşam bir dəfə, day verməyəcəm. Heç olmasa əlində kim verir için? Əl çəkməsin. Sən nətər paxlı adamsan? Əl çəkməsin. Vay, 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 Emir, Emir. Baş sponsor Berk Glukoza. Bir an bunu yola salım gəlim, narahat olma. Oturun, oturun.
Hamı? Haydan. Biz hazırız. Ha, gedirsən? Gedirik, mamam bir dana. Rayona düşürdüm qayda. Əyni başı dəyişərdin, nə belə cini oxşuyur. Yox, götürmüşəm hamısını. Yox, nə deyirəm, evə yaxşı baxa, oğru zad girməsin. Yox, narahat olma. Amma nigaran deyirəm. Nə üçün? Səni ən yaxın dostunla qoyub çıxıb gedirəm. Ha, hanı dostum? Hamı. Haydan. Baba. Staçka. Bə. Bu ilə. Bilirəm ki, sən bu ilə olanda evə yaxşı nəzarət edəcəksən. Narahat olma. Bu da səni nəzarət edəcək. Narahat olma. Bax, sən bilirsən ki, qışın malı çaydır. Yayın malı qarpız, pendir, çörək, düzdür? Bax, Şakiran ürəyi kimdir? Piçi. Piçi. Mənim də ürəyim nədir? Staçka. Narahat olma. Get, sağ salama, get. Yaxşı. Sonra rahat get. Yaxşı, sunkum. Ha, bu nə sunkadır? Sincat aparsan onun içində. Ada yoxa paltardır. Aşı, getdi mi? Sponsor Staçka. Batacaq, oba, batacaq, gör gedib hara gedib. Gör gedib hara gedib. Gör hara gedib, hə? İki deyin sən. Qulaq asma. Deyən. Qulaq asma. Nə olub ara? Oyandı üstə. Deyən. Alo. Alo, salam eləyəcəm. Bəli, bəli, qardaşım, buyurun. Qardaş, sizlə danışan iç ölər, sən ölməzsən klinikasının baş, ürək, göbək patoloq, uzman Kılman Hoca İbrahimovic deyib. Nə olub qardaş, harun ağrıyır? Şəhə qara basır. Öyün içində. Qardaş, bir bax gör kimdir, dəqiqləşdir. Diqqətlə bax gör, nə qara, nə o? Qaynənündür. Kül sən olan günvə. Kirvin, dirmə qara basır. Deyirəm diqqətlə, amma deyir qaynənəmdir, bağışla. Qaynənəm sən qaynəni tanımırsan, məni özəyim vuracaq. Gözdə görsən. İngiliz adamlar var, sən görsən. Kılmana baxır, sən niyə jilet giyinmirsən? Nə jilet? Bu işçi də jilet giyinərlər. Bağırım partiyarı mən sizdə. Ara ondan demirəm. Xilasetçi jilet. Yox, giyinmirəm şirin. Mən nə deyir? Yox, yox, yox. Xilasetçi jilet mən ümumiyyətlə giyinmirəm. Bir dəfə giyindim. O jileti giyinən kimi istəyirəm altdan qalıstıq taxam. Jiletlə qalıstıq olur da dedə babadan da. Bir də ki şirin mən üzənmirəm, eləmirəm. Mən nə deyir bu iş? Üzənmirsən? Sən canın yox, mən işləyəmirəm. Uşaqlıqda dənizə getməmisən, öyrənməmisən? Yox. Uşaqlıqda mənə bir dəfə aparıblar. O vaxt atam aparıb dənizə üzməyə aparmışdı. Onda da atam üzdü, mənə dedi gəl, gəl. Elə mən də suya girmək istədim, gördüm qarqıdalı satırlar. Elə qoşuldum o qarqıdalı satana. Elə o ayına bir yana, o ayına bir yana qəşəng qarqıdalı satan oldum. Vay, ondan sonra gəldim tip sahəsinə. Tip sahəsinə. Qarqıdaldan prova gəldim bura. Ola səndə söhbətlər var ki. Deyə mən sən üzə bilirsən. Nə üzəm bura? Nə tərzi? Sənə qardaşın sudan quru çıxan oğlandır. Özü gedəndə də dibinə kimi gedirəm, ha, başa düşdün? Nə üzmürəm ala? Long, long, ha? Doğrudan deyirsən şey. Mənə bax, sən bu üzməyi harda öyrənmisən ki? Ara qoy mən səni danışım. Sorusun. Maraqlı olacaqsan. Ala günlərin bir günü. Hə. Çoxdan da günlərin bir günü misən. Bu söhbətim düşdü. Şəhər tərəfdə. Söhbəti düşən adamlar məni qoydan başına. Gətirdilər atlar düz dənizə. Ala boğulanma, mit xilas etdilər, məni xilas elədi. Aha. İkinci dəfə yenə söhbətim düşdü. Ay sağ ol. Yenə gətirdilər məni atlar dənizə. Day nə oldu? Yenə xilas etdilər, məni xilas elədi. Üçüncü dəfə bu hadisə baş verəndə gətirib atanda xilas etsən yığışdılar uşaqlar. Day bezmişik səni çıxartmaqdan. Gəl səni üzməyə öyrədək. Hə. Ha, belə mənim öyrətdilər üzməyi. İndi hər gəl mənə atanda özüm çıxıb üzürəm də. Doğru. Hə, çıxıram üzə. Ha belə. Şirin sən söhbətlərin hamısında gətirsən su atıblar. Allah hə də qılındı belə olur. Şirin mən belə baxıram sən suda batmazsan. Allah hə də üzürəm də qardaşım. Mən batıram, mən batıram. Mən var ha. Şirin o vaxtı San Marino'da, Gagazino tip universitetini qutaranda mənim sənədlərimi verdilər bu şeyə. Bu Malta'da şeyə. Nədir bu? Mədəmari texnikumlar. Mən gəlmədim. Gəl ora gedim. Hə. Sən nə gündəsən? Qırı, narahat olma da. Belə ki, dənizdəsən də, dincəlsən də. Şirin, mən dənizə gələnmirəm. Bax, nənəm mənə o vaxtı dəniz qırağına bir dəfə gəldi, gördü, burada çimirəm. Mənə döydü. Vay, vay. Dənizə mənə qoymurdular gəlməyə. İndi deyirəm, gənə təzdən gələrəm ora, burada işləyərəm. Nənəm gələr, görər, təzdən mənə döyər, öldürər. Camaatın da yanında bir yabır olurum, öyüdə işin. Qala, bir sənə inə. Ver özü bir günün altına. Qapqara-qara tanımasınlar. Yanı? Ya, yanda. Uy, mən ne döşeyim? Öyüdə bir balon üçlü olub, belə banki ilə bir qatıq var. Qatıq. O da mehbarə səhər öyüdən çıxanda dedi ki, bu doğu eləyəcəm. İndi birdən uzanaram, kürəyim yanar. Belimə neçə gələcəm, doğa? Bildim qırı. İndi üzəmirsən, üzəmirsən. Üzəmirəm də. Sən belə elə, gördün adam batır. Qışqır, adam batır, adam batır. Mən gəlib xilas edəyərəm. Məndə var o. Var ha o. Məndə var. Qışqırmaq var. Mən o vaxtı klinikada işləyəndə həkimlər adımı qıyqaldıran qoymuşdu. Qıyqaldıran. Qıyqaldıran. Qoyayım da qıyqaldıran dedi. Elə bir şey. Bax. Xəstə girirəm, palatə görürəm, ölür. Bir də qıyqaldıram. Ay, cəmaət öldü. Alabildim. Qoymayın, öldü. Vay, getdi.
getdi. Ondan sonra hamı qıyı qaldıran. Bəli, bunu gəlib gəlib ki, müalicə edir. Məsələn, bax. Baş həkim bir də gördüm ki, məsələn, meçsəsirən xətinədir. Və yaxud fütdə işləyən xala, balaca incir. Bir də qıyı qaldırırdım. Ondan sonra xala da qalırdı içində işləyir. Sən də qıyı qaldıran yox, qıyı qaldıran. Qıyı qaldıran. Nə var, nə yox? Gəl görək. Bayaqdan birini qaralamışam özünü yaxşı bax. Ala get de. Qılısan necə adamsan ha? Ala mən sənə demədim ki, bu dənizə girib çimənlərədən ki, bu qırmızı şardan o yana keçməsinlər də. Gördün? Şirin, sən görmürsən ki bu nə boyd adamdır? Mən buna söz deyə bilərəm. Bir ağ dedim ora getmə, qırmızı şarı keçmə. Məyə qatı keçərəm lap yaxşı eləyərəm. Mən o nətər deyim. Qılı Həşim adamsan da adam boğulub. Kömək elə bunu, xilas elə. Nətər eləyim? Elə də elə Həşim adamsan. Ala bir şey olan kimi həkimsən, həkimsən. Həkim bəyəm hər şey bilməlidir. Mən o vaxtı ığdırda öyrənmişəm. Bu suda batan adamı necə xilas eləmək olar? İntihası mən öyrənmişəm. Çayda boğulan adamı necə xilas eləmək olar? Bu dənizdə boğulandan mənim xəbərim yoxdur. Sən çaydakini bilirsən. Çaydakini bilirəm, hə. Hala, qarından bas belə, ağzından su çıxacaqda. Bu kinolarda görməmsən. Hələ, yaxşı da. Ondandır da. Kinolarda, kinolarda. Sən elə bilirsən kinolarda kimsi həyatdakı kim olur? Elə deyir. Polad Əlimdar. Kinoda görmürsən nə qədər dıdış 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 cümüş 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 cümüş. Həyatda mağmındır, yazıq, fağır adamdır. Hə, o kinoda roldur da o. Qılacaq belə deyək. Nə qədər? Gəlin ona suyunu nəfəs verək. Mən verəmərəm. Mən ömrümdə bir dəfə suyunu nəfəs vermişəm. O da ayıldı, mənə nətər döydüsə, axırda mənə özümə suyunu nəfəs verdilər. Doğru da. Sən canı sor, sən. Onu qoymaq eləyərəm. Sən elə. Sən bilsən ki, mən ağciyərdən yaxşıyam, təmizəm. Bizim məndə bu təbii olur, ha, suyun olmur. Bildim, ağzu belə eləm. Qorxma, ağzu belə eləm. Ağzu yapışdır, ağzu yapışdır, qorxma, qorxma. Anəni susa. Ola, dur da. Başınız xarab olub. Bildim, ey qardaş qışqırma da, olub, nə olub? Bu dedi ki, qardaş boğulub, səhətsin dedi. Dedi gəl, ona suyunu nəfəs verək. Dedi ki, kinolardakı kim eləyək? Bu eləyirdi, mən nə qayırım? Ha, gəlin bura. Nə kinolardakı kim, hə? Biraz, xayş edəm, əlini çək. Qardaş, mən səninlə biraz sifatıma baxıram, səninlə boğulas adamsan. Xilas elədik də, sən qardaş, xilas elədik, boğulub. Ha, çubuş. Çubuş nədir? Ha, vabşı bilirsən nə var? Bəli. Ay qardaş, o nə deməkdir axı? Nədir ki o? Bu putokanı atıram suya. Bəli. Gedib çubuş kimi gətirməsən, bəli. Səni sürüyəcəm. Mən üzənmirəm, ey qardaş, səni qurbağa. Yaxşı, at da, at, nə qayrım da. Şirin. Bir dəqiqə deyən, Şirin, dillən də. Gəyə də maraqlı yerində qaçdı. Gəl, çıxart putokanı. Bildim, bu yanımda şara getdi, bəs, o mənə qızışdır, gəlsin, yaxşı, gedirəm. Ora? Az danış, get deyirəm sənə. Yox, mən ora gəyib çıxan mənəm, ey qardaşım. İkimiz də gələk də. Hava hissi, çay hissi, belə dərd olar. Demə. Sərin bir şey lazımdır, sərin. Qoyasan xala dedin ki, maraz eləyir. Buz kimi, o hissi havada. Uy lələ. Dolma balığına, dolma balığına. Açırsan o yarpağını. Bəs öldürmə məni. Ayranla, makroşka ilə, göy soğanla. Can, öldürmə. Qatar da, gəl bir oyun oynayaq. Nə oyun? Udursun, gedib araq alacaqsan. Yox, bir dəqiqə. Mənim oyundan başım çıxmaz. Mən uşaqlıqdan bu oyun-moyunla aram yoxdur. Düz o 7 şişə oyunun yaxşı oynayırdım. Amma bir dəfə ayağımı şişə kəsdi deyə. Oyunla moyundan qurtarmışam. Yox, 7 şişə zəb yox. Bu maraqlı oyundur. Nə oyundur? Mən udursam, mən araq alacam, sən udursun, sən alasın. Yaxşı oyun nədir? Mən qoydum, bu şərt budur ki, bax. Mən ağlım kəsəndən hamının toyuna gəlmişəm. Dost, tanış, qardaş, o birisi, bu birisi. Hamısını da şəkil çəkdirmişəm. Orada olur axı, gəlir bir dənə belə pşt, gətir şəkili qoysun üstünə, kim atır alır, xəbər olur. Məndə çox olub. İndi bax burada şəkillər var, məsəl üçün, bax bu şəkil.
Sən şəkildə mənim üzümə baxıb, nə qədər işdiyimi tapsın, mən gedib araq alacağam. Tapmasın, sən gedib araq alasın. 700. Litir, litir. Hamlet, biz sənlə o qədər yiyib içmişik, o qədər yiyib içmişik ki... Orası elə də. Sən neçənci butulkadan sonra nə viddə olursan, mən onu bilirəm. Odur ki, şansımı yoxlayacaq. Get, göstər. Bak, getdi. Bak, bu toy. Bu toy bizim qonşumuz... Mehmet Ali'nin toyuydu. Bak, diyebilirsin burada ne kadar içmişler. Ha? Yok, bir de bana bak. Ha? 1 litre 200 gram araq içmişsin. Halal olsun senin kotası. Promoydu dünya. 1 litre 200 içmiştim burada. Ha, tamam. Ben bilirim. Ya, burada, burada. Bak, burada. Bak, burada. Ne kadar araq içmişsin, ne kadar pivi içmişsin. Ha, pivi ile araq. Katmışsın da orada. Biraz. Dəliz oldu, dayan, dayan. Nə qarışdın da oldu? Sən üz quruluşu gözümün qabağına gətirin. Nəyə? Burada da 1 litre araq içmişsən, yarım litre də pivə. Quduzdun. Sən əziz cansın quduzdun. Olamaz. Arağı tapdın. İntihası mən orada 1 bakal pivə içmişəm, o deyilir 400 gram. Yox, 500 gram deyilir. Yox, 400 gram. Balaca bakalı. Cıqanlıq eləyir. Sən dostum, balaca bakalı. Yox, balaca bakalı. Köpüklü möpüklü 350 gram. Quduzdun. Ne olur? Bayağıdan sizə qulaq asıram mən. Göydən od yağır, istidi, yaydı, cəmaat ailəsini yığır gedir dənizə. Siz burada nə danışırsınız? Ya başladı, gələn kimi başladı. Ha, nə var dənizdə də? Dənizdə nə var? Dəniz həm sənin cüvvə ziyandı, həm də səhət və ziyandı. Çünki sənin başıva bu sözləri hər gün içən adama deyirlər. Özü və hər gün deyilən sözləri mənə deyilsən. Yerə soxun boyunlu. Məsğul dayı, heç olmasa siz deyin də buna da. Deyin də. Sən də deyin. Hamlet. Günlərin bir günü Nostradamus yarım litri yarağı qoyur stolun üstünə və deyir, içim ya içməyim. Bax, budur məsələ. Araqdan səda gəlir. Yaşamaq istəyirsənsə, içmə. Valla, içmə də. Yaşamaq istəyirsənsə, içmə. Ay, məsul dayım, onu demirəm. İçir, cəhənnəmə içsin. Dənizə deyirəm, apar, bizi aparmır. Ha, dənizə. Onu deyirəm. Nə var da dənizdə də? Çatdıq, salam, eləyəcəm. Dəniz. Ay, qızım, belə bir söz deyim də sənə. Mənim oğlum heç vaxt mənim sözümdən çıxmır. Gecə saat 3-də, 4-də deyim ki, Hamlet, get, hardansa biraz içki tap gətir, onu eləyəsədir. Amma siz elə söz deyirsiniz ki, düzü mən belə istəmirəm deyim, birdən aramızda olan pərdə yırtıldı. Yox, pərdə söhbət yox, atar. Dəniz var, ha? Başdan yaxın raskotdur. İçdim buz kimi arağım, girdim suya, bəs salam. Uçluq etdi. Yox, bir dəqiqə yani, o rasxod öz yerində. Qızım, sən düz deyirsən, sözün düzüyü, həkim mənə tapşırıb ki, Qotas, sən tez-tez dəniz qırağına get, əyəqiyalın qumun üstündə gəz. Ona görə, qızım, mən gedirəm dənizə. Hə, həkim o, sənə vaxt deyim. 20 il bundan qabaq. 2002-də. 2002-də, ay sonra, 20 il. 20 ildə sənə heç nə olmayıbsa, bundan sonra da heç nə olasın deyil. Cəmaat ailəsini istirahat aparanda yığılırlar bir yerə. Biz də bax bir yerə yığılırıq. Ya kanalizasiya partlayanda, ya da nə bilim, qonşunun əri arvadını döyəndə. Bəs süründə, belə şeylə mində. Yaydı, istirahat eləmək lazımdır, dincəlmək lazımdır. Gedək də hamıda. Hə, bəsdə sən canım, bəsdə ulduzda. Qutar da işə qızları. Sən öləsən, anadan əmdiyim südü, bir də dünən o toyda içdiyim arağı burnundan gətirdim. Öyle elə, burnundan gətirdim. Yer gəl, yeməkdən zaten qarpız gətir, pendir gətir, buraya qal. Yeri. Elə gəl, otur, bir yaşı gəl. Yaxşı da. Mən arağı öldürməyəcək, mənim sən o dırdırını öldürəcək. Yaxşı da, yaxşı. Gəl, mama, gəl. Gəl. O da gəl. Bayaq onu dedim sənə. Hamlet telefonla kimləsə danışırdı. Dedi, yox, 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 mən bunu gələməyəcəm, uşaqlığa dənizə aparacam. Özüm eşitdim, amma. Gəl, bu da pendir. Görürsən də, mən bayaqdan deyirdim ki, düzdür, Hamlet içib çöldə yatsa da, pişik kimi cəmaatın göyərkinini tutub yesə də, mənim samavarımı arağa dəyişsə də, amma ailə canlı adam. Oğul mənimdir, mən bilmirəm. Qulaq as, Ulduz. Mən sizi ilə dənizə gedəcəm. Sən mən o üzgüsülük paltarım var, harada da onu tap, götür qoy əldə. Özümlə aparacam, orada giyinəcəm. Bilirəm ki, orada yiyib içmək mütləq olacaq. İçən kimi də Hamlet götürüb mən atacaq dənizə, bilirəm də. Onda bir axsaqqal kimi mən də sizin yanınızda olum. Ağıllı axsaqqal kimi, ha. Başa düşmədim, məsul. Sən elə danışsan ki, mən axsaqqal deyil, ha. Ada, axsaqqalsan, axsaqqal. Və mənim yanımda elə də axsaqqal deyil. Yaxşı, yaxşı. Mən gedim hazırlaşım, hamı gəlsin. Üzüksülü paltarımı götür, yadından çıxmasın. Maraq. Qutas, bax, keçən ilki kimi dənizdə çox uzağa gedmə, ha. Bax, sənin ayağında su durğa var.
Üzdüğün yerdə tutar. Köhnə qaz 24 kimi sönüb qalarsan yerində. Titan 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 titan. Gəldin. Titan titan titan. Fişkirə göz gəlsin, fişkirə göz. Vəziyyətim sənə. Ala, qarpız ye. Nəyim? Qarpız ye. Yiyin qarpı? Yaxşı. Hamli, gözümə bir tər dəyirsən. Deyəsən axı, haradasa ismisən aşına, hə? Boynu al. Hə, ismiyəm, mən üçün içməyə hər yerdə yer var da. Hə, ara getirmək, mən üçün yiyib içməkdə. Amma mənə yiyib içməkdə zaman zəyin vurur, vaxt tuturlar. Falan vaxtı mənə oturur, bəhmən vaxtı mənə oturur. Tamı gəldin? Hə, gəldim. Bütün hər şey yığılmışam, beşlər, hamısı. Orada da sonka. Köçüyü dənzidir, dənzidir. Dənzidir. Dənzidir, niyə dənzə? Dənzə çimməyə gedirlər. Aparmısan bizi dənzə? Mən sizə dəniz söz vermişəm, hansıda verirsiniz? Bayaq telefonda kimlə danışırdın, deməyin ki, mən bugün gələməyəcəm, uşaqları dənzə aparacam. Sən dedin də. Mən dedim? Hə, mən dedim. Mən uşaqları deyəndə sözü demirdim. Mənim dostlarım da bu uşaqları, bu Quqi, Muqi, Şuli, Vanya. Hə, onlara dedim. Onlara dedim ki, uşaqlar gedər dənizdə. Hə. Bəs sən dəniz xoşlamırdın? Dəniz xoşlamıram ki, mən. Nə yerəm o qədər suyu? Ha, deyən? Xoşbaxt olmaq üçün. Hə, yarım litr su da bəssin. Hə, xoşbaxt olmaq üçün mən dəniz adlarım. Xoşbaxt ol. Mən indi sənə xoşbaxt edəm. Nə, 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 tamam oldu. Gülürsen yine demey bakırsan hele.